Aspirin tulladın gün. Tulladım. Ha, bir tane aspirin atsın. Onda qarın yaxşı təmizlənir. Samavarı? Unarı. Thank you.
ağacın üstünde. Ram ilk samavarımızı yandır. Buradan köz tulla açma. Harap olmayın. Yiyeyim mi diyor yukarı? Yok. Gel. Çekti bunu işte bu yavaş koy. Bizden atalım.
içeri koyuyorum. Buyur buna. Bırak. Bırak. Böyle. Sen saklan dedin. Kaç lira? Demem, hem çan için gelsin, bir de kara çay gelsin. Kara çay burada, yakın yakın düzenden buluyor. Takım. Haydi. Yağmur çağızı tak. Ya bismillah. Tahtayı var. Tahtayı vermemiz.
Çay çayı yürü baba, çayınız. Thank you.
köpüler. Bir sonra papa. Her bankliye bir dolu çay kaşığı tuz, yarım çay kaşığı uksuz. Kaynar suyla doldurun. Okumak bir kızım. Ay mama saçını hördü mü? Gel hör maşa. Seni hördü. Gel Ayfer'e gel. Ramir, bir damcına al. Stekende ak su ver. Bir damcı sarı renk dökürüm. Osmanlı dedim aparacağım. Ne diyeceğim bak. Kala sen sen açma. Bakın daha çok. Hapsine. Cinsi şey değil. Bu mağazada satılıyor ondan da ya. Paket kurabiyesi. Paket kurabiyesi. Şahıktan bunu çeksene. Kurabiye. Hele bunu şey mürebbiye batırıp peyveri yiyirdi. Cem koyduk. Ne cem olsa koyabilirsin ben de. Deyve cemidi. Ben benim de selamım. Ne var?
Əgər şit dadmasın deyə, yarın üstünə bir balaca duz səkləyib. Sabahınız xeyir, əziz izləyicilər. Bu günlər mən Bakı yeməyi, Bakı mətbəxinə aid olan kebab baş bişirəcəm. Mənə lazım olan ərzaqlar. Tikə ət, biməri ət, bişmiş noxud, kartof, bir də soğan. Sonra zəfəran, duz. Tikələri qoyaq qaynasın. İçərisinə 2 ədəd soğan atıram, həm ətin iyini götürür, həm də tamlı olur. Hələ duz atmıram. Əziləyicilər, soruşursunuz Günel haradadır. Günelin atası üstünüzə sağlıq, bildiyiniz kimi çoxları bilir, bilməyənlər də bilsin ki, xəstədir, ağrıyır, onu bugün həkimə aparacaqlar. Ona görə mən tək çəkirəm bunun nəvəmlə. Tikələri qoyaq qaynasın. Thank you.
İki kaşık yumurta suyu. Taze kurutulmuş ketçap pudrası her şey. Taze.
lezzetli gümüş nan. Artık bir saattir etimiz kaynayıp baxıram ki pişib. İndi bunu süzmək lazımdır. Hər adam başına da bir dənə kartof edirəm. Nuxudu əlavə edirəm, yeməyimizə tökürəm içərisinə. Əti biraz möhkəm yoğurmalıyıq ki, küflələrimiz açılmasın. Zəfəranımız qutardığına görə mən suya biraz sarı kök tökürəm. Əlimi o sarı kökə batırıb kiftələri eləmək üçün. Hər birinin içərisində bir dənə hazır pişmiş şabalıt var. Onunla qoyuram. Adətən mən bakçılarda görmüşəm, yəni böyüklərə böyük, evdə kiçik uşaqlara balaca kiftə edirlər. Thank you.
Günləri ballı qozlu tort bişirəcəm. Mən qozları yəni xırdalayım, doğruyum. Biraz da üzünə belə tökmək lazımdır. Yağ əriyir, 2 stəkan şəkər toz tökürəm. Çox qaynamamış tökürük ki, yumurta onun içərisində pişməsin. İki qaşıq bal tökürük. Qozu ləpəsini tökürük. Çay qaşığının ortasından duz tökürəm. Bunun ağzını örtürəm ki, biraz qaynasın. Qozu rəndəliyirəm üzərinə tökmək üçün. Pişəndən sonra bunu üzərinə tökəcəm. Buna görə rəndədən keçirmək lazımdır. Bir çay qaşığı sodanı tökürəm. İki stəkanını az-az tökürəm. İkinci stəkan unu tökürəm. Bir stəkan unu tökürəm. Dördüncü stəkan unu tökdüm. Yəni, buna 4 stəkan un gəlir. Xəmir hazırdır. Yəni, xəmirin hazır olmağını xəmirin gördüyünüz kimi qaba yapışmır. Onda xəmir tam hazırdır. İndi bu xəmiri mən 2 yerə böləcəm. Təxmini böləcəm bu formada. Əlimi yağa batırıb bunu yağa. Tofqanın qabı eynində yayıram. Hər yerini eyni bərabərdir. Formada yayıram və 200 dərəcəlik tavada pişirməyə verirəm.
Pişmiştir. İkinci kocamızı pişmeye koyuyorum. Artık kocumuz soğuyor. Böyle tavanın içerisinde kaynamış malakuna, yani katılaştırmış süt, kaynamış sütle bunu bu formada yağlayırıq. Yağ vurmuram, yani krem etmirəm. Zehri yatıp var mı? Zehri yatıp var mı? Ramın mı? Ramın değil. Kulak çıkıp atmış. Ne tozdu? Bu ballı kozdu. Tozdu. Bunu hemşire pişirirdim ben. Şahları var. Yarınıza gelir. Şimdi o kadar şirniyatlar çıkıp ki. Ben de evi koydum. Teres. Şahlı böyle mesela. Teres mi? Thank you.
180 dərəcədə bişiririk. Biskvitimiz bişənə kimi biskvitin üzünə yenidən xəmir sərili örtüləcək deyə indi o xəmir hazırlayırıq. Xəmir üçün bizə lazımdır 250 qram undur, 200 milli süddür, 60 qram kərə yağıdır, yumşaldırmış olsun. Bir xörək qaşığı yarım şəkərdir, bir çay qaşığı mayadır. Yağı biraz cumaç edirəm. Xəmir yoğururuq. Südü isitdim. Çox yumşaq xəmir yoğurmuruq. Bu qədər süddən qaldı. Birə-bir yumşaqlıqda xəmir olmalıdır. Gözləyirik xəmir biraz özünə gəlsin. Yəni acısın. Çox qalın biskvit olmamalıdır, nazik olmalıdır. Xəmirimiz özünə gələnə kimi pankeki hazırlamaq istəyirəm. Onun üçün bizə lazımdır 1 paket kakao, 1 ədəd yumurta, yarım stəkan un, 200 ml süd, 4 xörək qaşığı şəkər, yarım çay qaşığı soda lazımdır. Paltar yoğun şey, təzindən onu. Yarım çay qaşığı. Paltar yoğun nə idi? Paltar yoğun paraşoku. Bir anlıq getdi yenə. Təzindən. Cəldi. Yarım çay qaşığı da soda lazımdır. İlk öncə bunu tökürük.
sıyıq olduğu üçün mən bir qaşıq da un ala bilərdim. Şokolad qırıntıları, ağ qara şokolad qırıntılarıdır. Bunu büyüdürük. Dəyərli dostlar, çox sağ olun. Ötən videolarımızın birində demişdik ki, bizə belli sumo deyin, göndər, atın bizə. Biz də onu öz kanalımızda yerləşdirəcəyik inşallah. Çox sağ olun. Dəyər verdiyiniz üçün hamınıza, böyükdən kiçiyə, hər kəsə təşəkkürüm bildirirəm. 30-40 nəfər atıbdır. İnşallah ki, kim istəsə yerdən atsın. Bu yaxın günlərdə videoların birində inşallah yerləşdirəcəyik. Bellissimo. Salam. Uşaqlar sürünsür. Mən söz yox sürürdən sizi izləyərək isinirəm. Bellissimo. Göndərilən videoları hələ YouTube-da yox, Instagram-da ekranda görürsünüz. Instagram-ın aktual storiesində paylaşmışıq. Oradan keçib baxa bilərsiniz. Şokolad yüklüm. Sadə sıxış onunu mətbaq torbasına doldurdum. Keçik pişirək. İnşallah ki, yaxşı alınır. Dostlar, pankeklərimiz 16 dənə çıxmışdı. Zorla ki, uşağın əlindən bunu saxlamışam. Allah saxlasın hamın balasını. Çox az miqdarda istənilən cəmdən vura bilərsiniz.
beyti koyuruq. Tam xəmirin ortasına. Yerini streçle götürür. 30 dakika koyuruq xəmir acısın üzerindeki xəmir. Dostlar, indi də rolo pizza hazırlamaq istəyirəm. Bunun için bizə lazımdır 500 gram un, 50 gram kereyağı, apardığı qədər süt, bir ədəd yumurta, duz, bir xörək qaşığı maya, bir xörək qaşığı da duru yağ. Biraz belə boş xəmir olur, ələ yapışan xəmir olur. Dəqiqədə pindəmizi gözlədirik. Bir stəkan qaymaq. Yarım banka qatlaşdırmış süd əlavə edib krem qarışdırıram. Thank you.
üzerine yumurta sarısı çekirdek. Pomidorun üzerine biraz tuz gezdirerek. Sos hazırlayırıq arası üçün. Bu resepti bize Julia adında bir Şveçeryalı izleyicimiz gönderdi. Buradan Julia'dan sağ ol diyelim. Pizzanın yeni növü. Julia. Bellissimo.